Salam, sabahınız xeyir olsun dostlar. Telesəhərin mətbəx rubrikası yenə də sizlərə faydalı məsləhətlər, gözəl, ləzzətli yeməklər təqdim eləməyə gəldi. Aşbazımız Həlimə xanımla birlikdə. Sabahınız xeyir olsun Həlimə xanım. Sabahınız xeyir, Günay xanım. Çox sağ olun. Bugün nə hazırlayırıq? Pendirli bilinçik hazırlayacağıq. Aha, pendirli bilinçik elə isə buyuraq. Keçək bu tərəfə biz hazırlıqlarımızı görməyə. Ərzaqlardan yumurta, xama, un, duz və rəndələnmiş holland pendiri olacaq. Biz başlayaq. Əvvəlcə xəmirimizi düzəldirik. Üzərinə 3 xörək qaşığı unumuzu əlavə edirik. 5 xörək qaşığı xama. Bu şəkildə qarışımımızı hazırlayırıq. Xəmirimiz artıq hazırdır. Və başlayaq onları pişirməyə. Elə tavadaca üzərinə pendirini əlavə edirik. Müddətdə hazır oldu bu bilinçiklərimiz. Təbii ki, səhərlər kim işə geçirsə, tələsirsə, bundan gözəl nə hazırlamaq olar belə qısa müddətdə və çox rahat bir şəkildə siz də hazırlaya bilərsiniz. Həlimə xanım, təşəkkürlər, əllərinizə sağlıq. Bu səhərdə bizim tamaşaçılarımıza və eyni zamanda da bizə belə ləzzətli səhər yeməyi hazırladınız. Çox sağ olun. Sizin isə sabahlarınız xeyirli, uğurlu olsun. Bizimlə bərabər hazırlayın, bizimlə qalın. Sağ olun. Sağ olun.